63 milyon dövlətə pul ayrılıb. Dövlət büdcəsindən. Düzdür. Dünən sizin nəzdində olan Məhəmmədi Modul tipli xəstəxana dünən əmək haqqlarını alıb. Nəfər olur ki, bu dövlətdə deməli Fövqəladə Hallar Naziri ayrı qurumdur. Təbib ayrı qurumdur. Onlar əmək haqqlarını alırlar, biz ala bilmirik. Bunu əgər dövlətdən ödənilibsə, bu bizə niyə ödənilmir, onlara ödənilir. Həmin maaşlarla bağlı ödəməni almamışıq. O proses bank günlərində düşdü, çatmalıydı. Fövqəladə Hallar Naziri də bu işlə ciddi məşğul oldu ki, bu proses sürətlənsin. Sadəcə bu qeyri iş günləri bu imkan vermədi ki, bu proses başa çatsın. Hörmətli İlyas müəllim, hörmətli doktor. Mən də sizə söz verirəm ki, yenə rəhbərlə danışmışıq. Ayın 28-ci axşam və mən sizdə mən siz bir saniyə bir dənə üzr istəyirəm. Əvvəlki aylar necə? Mən sizdən deyirəm. Hörmətli İlyas doktor. Hörmətli İlyas dekabrdan bu vaxta kimi? Dekabrın maaşını almalıb. Yanvar, fevraldan. Hələ mən sizə deyirəm. Dekabrın 25-indən yox. Dekabrın 26-sı daxil olmaqla mən martın 15-inə kimi əmək haqqımı sizdən tələb edirəm bu gün. Keçikməyə qədər. Deməzsiniz ki, bax mən sizdən tələb eləmirəm ki, əmək və əhalinin, yəni əmək məcəlləsində olan, yəni ki, gündəlik bax mən sizə söz verirəm. İstəyir qeyri iş günü olsun, istəyir nə bilmə nə olsun. Bu ucə bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, siz insanları aldadırsınız. Bu ucə cinayət məsələsidir. Bax neçə vaxtdır burada işləyirsiniz? Mən 6 aydır burada işləyirəm. 6 aydır işləyirsiniz. Pulunuz kəsilib bu son 2 aydan başqa. Mən 2 ayda mən maaş alsam kəsilərdi. Yox, yəni biz 2 aydan maaş almışıq. Bu qurumda indiyənə qədər 2 ilə yaxındır fəaliyyət heç kimin pulu kəsilməyib. Mən doktor, o qədər kəsilən olur, o qədər kəsilməyib, kəsilməyib. Bax Azərbaycan Respublikasının vətəndaşıyıq. Qanunla deyirsiniz ki, kəsilmir. Kəsməyə birincisi bu cəmiyyətin haqqı yoxdur, bu birincisi. İkincisi qalan yerdə siz bizim gecikdiyiniz günlərlə bağlı 1.4% ödənişi edəcəksiniz. Nəyin bir tamamdır? Yox, əmək məcəlləsi buyurur ki, əgər əmək haqqı 15 iş günü ərzində gecikirsə, hər günə görə 5%-dən əmək haqqını hesablayıb verilməyini, əmək məcəlləsində belə bir qanun var. Siz də onu çox gözəl bilirsiniz. Çünki siz idarə etməyini oxumusunuz. Mən sizi çox gözəl tanıyım. Siz mənə tanımasanız da... Siz bir şey başa düşürsünüz ki, burada tək... Medistay Fövqəladə Hallar Naziri asılı olmamış səbəblərdir. Siz bunu başa düşürsünüz. Hansı qurum köçürmür? Büdcə deyirsiniz ki, köçürmür. Kəlimiz yavadır. Xəzər TV-dir. Dövlət başçısına məlumat verilir. Qanunu hər şeydən yaxşı bilirsiniz. Bu prosedurdur. Maliyyə Naziri ayrılır və... Mən sizə ayrılmayıblar. Ayrılıb. Verin bu gün maaşımızı. Bu gün maaşımızı verin. 24 saat işləyin, maaşımızı verin. Bank əməkdaşlarına əlavə ödəniş olunsun, işləsinlər 24 saat əmək haqqımızı verin. Bizim hesaba gəlməyib. Hesaba gəlməyibsə. Bir dəqiqə gözlə. Bax, bir dəqiqə söz verəm, İlyas doktor. Baxın, belə bir şey vardır. Əmək məcəlləsində belə bir var. Overtime deyilən, əlavə saat deyilən bir şey var. 24 saat işləyə bilərlər. 24 saatda bizim əmək haqqlarımızı hesablayıb verə bilərlər. İşçiyə artıq pul verin, bank işçisindən tələb edin, əmək haqqısını çox versin. Bizim 24 saat işləsin, bu gecə bizim əmək haqqlar otursun. Bax, mən sizdən xahiş edirəm, siz məndən böyüksünüz, həkimsiz, savadınız çoxdur. Bu qədər əziyyət çəkmirsiniz. Bax, mən sizə deyirəm, mən səbirli olamıram, mənim balam xəstədir. Mənim balam xəstədir, mən onu... Bunun balası xəstədir. Həkimə aparmalıyam, mənim cibimdə pul yoxdur, mən onu nə qədər aparım? Onu ödəşi siz eləmirsiniz. İmkanımız var, çıxardım burada 20 ilə. Siz bizi həm mənəvi, həm də maddi ziyan vurursunuz. İnsan mənəvi borcu necə ödəyəcəksiniz? Mən mənəvi borcu da istəmirəm sizdən. Allah haqqı mənəvi borcu da istəmirəm. Əlavə ödəniş də istəmirəm. Sadəcə günə gün işlədiyim əmək haqqımı sizdən istəyirəm. Mən başqa sizdən heç bir şey istəmirəm. Bunlar istəyə bilər. Mənim adım Həsən Məmmədov, Məmməd Rəhimoğludur. Mən sizdən başqa heç bir tələbim yoxdur. Günə gün əmək haqqımı istəyirəm. Mənim sizdən nə sizi təhqir eləmirəm, nə sizi bir... Siz sadəcə, vəzifəcə məndən üstünsüz, sizə müraciət edə bilərəm. Heç Çingiz müəllimə də, heç Laçın müəllimə də istəmirəm. Onu da görüşdürmürlər. İndiyə nə qədər görüşdürmürlər. Mən sizdən xahiş edirəm ki, mənim bu gün əmək haqqım köçsün. Mən də sizə deyirəm ki, əmək haqqı köçməsi ümumiyyətlə mümkün deyil. Bank əmək haqqı dayanır. Mən sizə deyirəm, dayanmasın, işlətsinlər. Saat 3-ə qədər işləyir. Dövlət başçısına xəbər çatsa, hamı pis olar. Overtime var. İlyas Otkür, overtime var. Overtime var. Saat 1-in yarısı, 2-ə qədər işləyirlər. Bu gün qısa iş gündür. 2-ə qədər işləyirlər. Əməkdaşı işləsinlər, artıq işləsinlər. Bugünkü günə qədər. Yox, bugünkü günə qədər. Hesab oturmalıdır ki. Nətər olur ki, Maliyyə Nazirliyi köçürür. Dövlət prezidenti pul ayırır, oturur. Maliyyə Nazirliyi köçürür, bunlar işləmir. Onda belə çıxır ki, yuxarı qurumlar işləyir, aşağı qurumlar işləmir. Yaxşı, onda necə olur? O necə baş verir? Onda bu işlə, demək bu şirkəti məsuliyyətsiz yanaşır da. Bizi əmək istismarı oluruq, bir. Maddi ziyan vurursunuz, iki. Bəs bunu necə olacaq?
Necər olacaq? Bizi sizlə göstərmirlər. 3 nətər olur bu? Gələk biz səsimizi yuxarı qurumlara çatdıraq. Ondan sonra gələsiz. Görüşmək gəlir. Rəhbərləriniz sizə bildirdi ki, ayın 28-29-u maaşı. Xeyr, xeyr, Tofiq müəllimə şəxsən mən danışmışam. Demişəm ki, keyf şikayət edəcəm əmək müfəttişliyinə. Tofiq müəllim də qayıdıb deyir ki, əmək müfəttişliyi Fövqəladə Hallar Nazirinə nə edəcək ki? Tofiq müəllim də Medisinal Əmək Müəssisəsi Cəmiyyətinin kadrlarıdır, insan resurslardır, humana resurs, insan resursları mütəxəssisi necə bildirir? Xeyr, mən səbirli ola bilmirəm. Gəlin, mən sizi pulsuz qoyun, balavız az qalsın, necə səbirsiz ola bilərsiniz? Bayram söhbəti başqa yerə fırlamıyor. Mən başqa yerə fırlamıyorum. Başqa yerə fırlama söhbəti. Sən o İlyas Toxtu sənə gəlib bura məlumat versin ki, sənə əmək qıdır. Mən də sizdən xahiş edirəm. Mən sizdən başqa söhbət eləmirəm ki, onun kimi və yaxud da qeyd var. Mən məlumat aldım. Amma mən sizə görün nə deyim. Mənə siz yazılı şahız verməyincə ki, sənin bugün əmək haqqın çözüldü. Mən buradan gedəsi deyiləm. Diyanmadan da 100-200-10 kez zəng edəcəm.